Koronavirus pandemiyasının yaratdığı böhran bir çox məsələləri aktual etdiyi kimi ailə büdcəsini də düzgün idarə etməsini aktuallaşdırdı. Nəzərə alsaq ki, pandemiya qlobal iqtisadiyyata ciddi ziyan vurub. Dünyanın bir çox böyük şirkətləri, müəssisələri müflis olmaq təhlükəsi ilə qarşı-qarşıyadır. İşçilərin ixtisarı qaçılmazdır. Bütün bu baş verən iqtisadi proseslərin fonunda ailə büdcəsinin idarə edilməsi bəlkə də çoxuna qəribə gələ bilər. Lakin unutmaq lazım deyil ki, istənilən cəmiyyətdə ailənin rifahı həm də məhz büdcəsinin düzgün planlaşdırılmasından asılıdır. Məsələn, elə ailələr var ki, gəlirləri azdır, amma buna baxmayaraq qənaət edərək öz tələbatlarını ödəyə bilirlər. Ancaq elə ailələr də var ki, ailə üzvlərinin hamısı işləyir, qazan çoxdur, digər ki, ehtiyat vəsait toplamaq alınmır. Elə bu qeyd olanları nəzərə alıb deyə bilərik ki, ailə büdcəsinin düzgün idarə edilməsi çox vacibdir. Mövzunu studiyamızın qonağı Azərbaycan Bank Tədris Mərkəzinin direktoru Cavanşir Abdullayev ilə davam etdirəcək. Xoş gəlmisiniz Cavanşir bəy. Cavanşir bəy, istərdim elə əvvəlcə bundan başlayaq ki, ailə büdcəsini planlaşdırmaq bizə nə üçün lazımdır? Buyurun. Siz tamamilə girişdə qeyd elədiniz ki, elə ailələr var ki, çox az, çox da böyük olmayan gəlirlərlə öz ailələrinin xərclərini çox yaxşı idarə edirlər. Amma doğrudan da elə ailələr var ki, onlar demək olar, siz qeyd elədiyiniz üçün bütün ailə üzvləri işləyirlər və böyük məbləğdə gəlirləri olur, amma təəssüf ki, ailə ehtiyaclarını tam və səbrəli ödəyə bilmirlər. Biz bir şey nəzərə almalıyıq ki, bizim xərclərimiz yalnız gündəlik tələbat mallarının çəkilən xərclərdən və yaxud kommunal xidmətlərdən ibarət deyil. Bizim elə xərclərimiz var ki, o orta müddətdə, uzun müddətdə investisiyalar tələb edir. Məsələn, deyək ki, məişət cihazlarının alınması və yaxud da ki, xırda cari ev təmirləridir. Bu cür xərclərimiz var. Digər tərəfdən də daha uzun müddətdə investisiya tələb edən xərclərimiz var. Bu, evladın oxudulmasıdır, istər avtomobil alınmasıdır, ev alınması və yaxud da ki, bu kimi böyük və yaxud da xeyir işlərə pul yığımıdır. Bu kimi böyük xərclər üçün mütləq ailə öz büdcəsini planlaşdırmalıdır. Yəni, o ailə öz büdcəsində həm cari xərclərini, həm orta müddətdə olan xərclərini, həm də uzun müddət üçün nəzərdə tutulan xərclərini planlaşdırmaq üçün, yəni düzgün idarə eləmək üçün mütləq öz büdcəsini planlaşdırmalı və ehtiyatlar az məbləğdə də olsa müəyyən ehtiyatlar yaratmağa bacarmalıdır. Bəs bu planlaşdırma hansı müddət üçün götürülür? Əsas, yəni burada müddət olaraq 1 ilmi, 2 ilmi, nə qədər götürülür? Bir qayda olaraqdan ailə büdcəsi, təbii ki, bayaqlarım dediyim, sadaladığım kimi bir var, cari xərcləri var. Bu cari xərcləri ailə büdcəsində planlamaq üçün bu aylıq xərcləri, aylıq büdcə planlamaq lazımdır və təbii sürədə aylıq büdcənin planlamasında daimi stabil xərclərdən başqa hər zaman bir ehtiyatlar da nəzərə alınmalıdır. İkinci bir xərclər bu 3 aylıq, 6 aylıq xərclənmələrdir. Bir də daha uzun müddət, 1 il və daha uzun müddətə, xüsusən də uzun müddətli investisiya, əgər bizim evladımız 2 ildən sonra və yaxud da ki 3 ildən sonra müəyyən bir təhsil almağa, ali təhsil almağa gedəcəksə və ya ailə quracaqsa və yaxud da ki ailə qurub ailədən ayrılacaqsa, əlbəttə ki bu daha uzun müddətli planlama tələb edir. Məhz bu tək bizdə deyil, bütün dövlətlərdə də, şirkətlərdə də uzun müddətli, orta müddətli və qısa müddətli büdcələr tərtib olunur. Bizim dövlətimizdə də belədir və şirkətlərimizdə də belədir. Eyni qaydada da insanlar həm qısa müddət üçün, deyək ki, aylıq büdcələrini tutmalıdırlar, həm orta müddət üçün bir ilə qədər olan büdcələrini tutmalıdır, həm də daha uzun müddət investisiyalarının idarə eləmək və eyni zamanda uzun müddət üçün aldıqları kreditləri vaxtında ödəmək, öhdəliklərini icra eləmək üçün mütləq dediyim kimi, hər üç büdcəni qısa müddətli, orta müddətli və uzun müddətli büdcələr tutmalıdırlar. Bəs bu ailə büdcəsinin planlaması zamanında hansı gəlirlər əsasən nəzərə alınır? Çox gözəl, yaxşı bir sualdır. Çünki əsas etibarilə ailə büdcəsini planlayanda stabil gəlirləri daha çox önəm vermək lazımdır. Bizdə bəzi hallarda ən böyük səhvlər ondan ibarət olur ki, bizim deyək ki, elə insanlar var, ailə büdcəsini planlayanda ora rüblik və yaxud illik bonuslarını da əlavə edir və sanki bütün xərclərini həmin əldə edəcəyi bonusların və yaxud da kiminsə edəcəyi yardımların üzərindən ailə büdcəsini planlayır. Amma indiki, bayaq siz də qeyd elədiyiniz kimi girişdə, indi pandemiyanın yaratdığı qlobal böhran əlbəttə ki, bütün ölkələr kimi Azərbaycanda təsir eləməyə başlayıbdır. Ona görə də bu günləri istənilən ailə büdcəsini tutanda
mütləq stabil gəlirləri nəzərə almaq və biraz da pessimist nəzərə almaq lazımdır. Çünki indi artıq şirkətlərin çoxusu ya bonuslarını aşağı salırlar, ya əmək haqqlarını aşağı salırlar, ixtisarlar bəzi hallarda siz girişdə qeyd elədiyiniz kimi qaçılmaz olur. Ona görə də sabit gəlirlər, hansı ki mən heç də olmasa da bu gəliri əldə eləyəcəm. Bax, o gəlirlərə istinad edərəkdən büdcəni tutmaq lazımdır. Əgər mən bir ayda 500 manatlıq deyək ki, sabit əmək haqqı var idisə, gəlirim var idisə və bəzi hallarda olur ki, kənarda deyək ki, müəyyən əlavə gəlirlərim olursa, bu gün artıqı büdcəni tutanda mütləq məhz 500 manatı və yaxud 1000 manat nə qədər əmək haqqı alırıqsa, məhz onları nəzər alaqdan ailə büdcəsi tutmaq lazımdır. Yəni, büdcənin proqozlaşdırılmasında xərclər əsas etibarı ilə stabil gəlirlərlə bağlanmalıdır. Əlbəttə ki, əlavə gəlirlər olan zaman o artıq əlavə o qədər zəruri olmayan xərclərə yönləndirə bilər. Cavanşir müəllim, indi təbii ki, pandemiyanın yaratdığı böhran var. Mütləq şəkildə indi qənaət eləməlidir hər bir ailə öz büdcəsinə. Bəs adi vaxtlarda, yəni böhrandan indi çıxandan sonra, ümumiyyətlə adi vaxtlarda, normal həyata dönəndə, ümumiyyətlə ailə büdcəsinə necə qənaət etmək lazımdır? Yəni bu mütləqdir də, hər kəs o ehtiyat vəsaiti toplamaq istəyir. Tamamilə doğrudur. Bəzən insanlar deyir ki, az gəlirli insanların ehtiyat yaratması çox çətindir. Bu, əlbəttə ki, başa düşüləndir, amma az gəlirli insanlar az ehtiyat yaratmalıdır, orta gəlirlilər orta nisbətən daha çox, yüksək gəlirli insanlar isə daha çox ehtiyatlar yaratmalıdırlar. Çünki bizim planlaşdırdığımız stabil xərclərimizdən başqa, söz yoxdur ki, hansı ki, biz bayaq dediyimiz kimi bir var cari tələbatımızı ödəyən xərclər var, orta müddətli investisiya tələb edən xərclər var, bir də uzun müddətli. Amma eyni zamanda nəzərə almaqlar bir bizim planlaşdırılmayan xərclərimizdə daha çoxdur. Bəzi hallarda deyək ki, xəstəmiz olur və yaxud da ki, həmişə şad işi olsun, şad işləri olan xərclərdir. Birdən qəfildən evdə, deyək ki, kommunal, deyək ki, boru partladı və yaxud da ki, yuxarı mərtəbədə ki, qonşu su bıraxdı, evin təmiri çorlandı və s. Yəni, belə planlaşdırılmayan xərclər də var. Ona görə də hər bir şəxs mütləq öz gəlirlərinin bir hissəsini ehtiyatlanmaya yönətməlidir. Yəni, dediyim kimi, az əməksiz, az gəlirli insanlar az məbləğdə, orta nisbətən çox gəlirli insanlar isə çox məbləğdə ehtiyat eləməlidir. Və bu ehtiyatı yaratmaq üçün çox hallarda belə bir suallar verilir ki, mənim gəlirim azdır, bu az gəlirdə necə ehtiyat yaradım? Amma mən indi bir neçə dənə bizim buna maliyyə savadlığı dilində pul uğurları deyirlər. Mən bir neçə pul uğurlarını sadalayayım. Siz görün ki, bundan ehtiyat yaratmaq mümkündür, yoxsa yox. Məsələn, deyək ki, qonşu getdi, mən də qaldım prinsipi ilə günlərlə vaxtını bahalı çayxanalarda keçirmək. Demək olar, bütün yeməklərini, axşam yeməyini və ya nahar yeməklərini indi pandemiya dövründə mümkün deyil. Restoranlarda keçirmək, gündə bir moda dəyişmək, ildə bir dəfə mobil telefon dəyişmək, hər toya gedəndə bu daha çox xanımlara aiddir. Hər bir toya gedəndə mütləq bütün paltarları dəyişmək və yaxud da ki, ziniyyət şeylərini dəyişmək. Bunlar hamısı pul uğurlarıdır. Mən demirəm ki, bu cür sahələr üçün xərc etmək olmaz. Əlbəttə ki, bu insanların imkanından asılı bir şeydir və yaxud da bahalı ad günləri keçirməkdir. Ən böyük uğurlardan biri sigaret xərcləridir və yaxud da spirtli işçi xərcləridir. Yəni, biz bunsuz yaşaya bilərik. Xüsusən də adi sigaret çıxan insan hesablasa ki, o ayda ən aşağı bir 50 manat sigaretə pul verir. Siz təsəvvürün ki, bu ildə 600 manat pul deməkdir və insan digər zəruri ehtiyaclarını ödəyə bilər. Yəni, onlar heç bunun hesabını aparmırlar. Bəli, çox adam bunun ehtiyacını aparmır, deyil, nədir ki, günə bir paska sigaret çəkirəm və yaxud da ki, nədir ki, getdim, deyək ki, 5 manat verdim, çayxanda oturdum və yaxud nədir ki, ayda, deyək ki, həftədə bir dəfə restorana gedirəm, amma onları sayanda hansı ki, bunlar o qədər zəruri xərclər hesab olunmurlar. Və əlbəttə ki, bu restoranlar və çayxanalar, pivaxanalar və yaxud digərləri və yaxud bahalı moda, bunlar da insanlar üçündür. Amma bunu dediyim kimi, hər bir insan, atalarımızın bir yaxşı sözü var, yorğanıma bax, ayağı uzat misalı var. Gərək, hər kəs öz yorğanına baxıb ayağını uzatsın və ona görə də qonşu getdi, mən qaldım məsələsi ilə xərcləmələr etmək və sabahlarım da deyək ki, gedib bankdan kredit almaq, bəzi hallarda gedib bankdan kredit alım, sonra qaytararam deyilər və onun da nəticələri çox pis olur ki, sonunda məhkəməyə düşürsən, əmlaka iddia yönəldir haqlı surətdə və s. Ona görə də əslində baxanda hər bir şəxs öz aylıq xərclərini, mən tövsiyə eləyirəm ki, bu bizim Mərkəzi Bankın bizim pullar internet portalı var, orada da kalkulyatorlar var. Hər kəs götürüb bir ay ərzində çəkdiyi xərcləri
Ayın birinden 30'una kadar çok rica ediyordum ki görsün bir yazsın. Ve ayın sonunda bir harcılara baktım ki orada neye qənaət eləmiyorlardı. Ben 100% eminliyle deyirəm ki mütlaq hətta en az gelirli insandır belə orada mütlaq qənaət için pul tapa bilər. Yəqin ki. Bəs hansı halda borclanmaya getmək olar? Borclanma əlbəttə ki o vaxtı borclanmaya getmək olar ki sizin gelirleriniz. Məsələn, deyək ki, bütün ölkələrdə adətən avtomobildir, evdir, məişət əşyalarıdır. Bunların bir hissəsini pulun vətəndaş özü ehtiyatlanır, yəni ehtiyatları hesabına yığır, yəni az-az qəpik-qəpik üst-üstə qoyur, yığır. Zatən qədimdən də belə idi ki, baba nənələrimiz həmçə yastıq altında, yəni sovet dövründə biraz pullar yığardılar və sonda gedib üstündə bir qohum və qrabadan borc alıb, uşaq evləndirərdilər və yaxud da hansısa bir iri xərclərini həyata keçirərdilər. Bu günlərim isə bir çox insanlar gəlirlərini planlaşdırmadan gedib kredit altına girirlər. Əlbəttə ki, deyək ki, əgər mən soyuducumu dəyişmək istəyirəmsə və yaxud avtomobil almaq istəyirəmsə, o zaman birinci müəyyən ehtiyatlar yığmalıyam. Düzdür, sual ola bilir ki, insanlar ehtiyatlar yığılmasında bəzi hallarda o evdə pul varsa aparıb xərcləyir. Ona görə də bunun ən yaxşı yerlərindən biri elə bankdır. Çünki bankda olan zaman hər zaman əl atıb onu götürüb xərcləməyəcəksən. İkinci tərəfdən də kredit o vaxt götürmək olar ki, sizin həmin dövr üçün gəlirlərinizlə xərcləriniz bir-birinə uyğun gəlmir. Məsələn, deyək ki, soyudunuz xarab olubdur. 1000 manatlıq bir soyuducu almaq lazımdır. Amma sizin aylıq gəlirlərinizdən birdən-birə 1000 manat kənara qoyub soyuducuya yönləndirmək mümkün deyil. Əlbəttə, bu halda kredit almaq olar, amma bir şey nəzər almaq lazımdır ki, bəli, hər ay, əgər bir illiyi almışıqsa, hər ay bu 100 manat kənara qoyub o krediti ödəmək lazımdır. Amma biz bəzi hallarda nə edirik? Bəzi istehlakçılarımız belə bir şeydir ki, 1000 manatlıq gəliri var. O əvvəlki kimi elə həmin 1000 manat necə lazımdır elə xərcləyir. Amma tam yadından çıxardı ki, onun kənarda bir borcu var. Yəni bu soyuducu krediti almıbdır və o kredit qayıtmalıdır. Ona görə də kredit alan adam, əlbəttə ki, o daha məsuliyyət. Kredit əslində məsuliyyət deməkdir və daha məsuliyyətli olmalı və o hər ay nəzərə almalıdır ki, ailə büdcəsini planlayanda və xərcləmələrdə nəzərə almalıdır ki, hər ay o kreditdən ödəməlidir. Və ona görə də hər, belə deyək ki, planlaşdırmadan kredit almaq tam bir məsuliyyətsiz borclanmaya gətirib çıxardır və bu isə vətəndaşlar üçün, vətəndaşların kredit tarifçəsinin korlanmasına, bankla olan münasibətlərin korlanmasına gətirib çıxardır. Canışım, təşəkkür edirəm. Çox maraqlı tövsiyələr veririz. Əminəm ki, ümid edirəm həm də tamaşaçılarımız bu tövsiyələrə əməl edərək, yəni belə bir böhran şəraitdə öz ailə büdcələrini düzgün idarə etməklə qənaət edəcəklər. Minnətdaram studiyamıza gəldiniz və suallarımızı cavablandırdınız. Xatırladım ki, qonağımız Azərbaycan Bank Tədris Mərkəzinin direktoru Cavanşir Abdullayev idi. O ailə büdcəsinin idarə edilməsinə bağlı çox maraqlı məqamlar bölüşdü bizimlə.